Videonu izlemezden evvel beğenmeyi ve abone olmayı unutmayın. Milli Məclisin deputatı Fazil Mustafa Bakıda yaşadığı evinin karşısında güllələnib. Musavat.com haber verir ki, evinin karşısında silahlı hücuma məruz qalan millet vəkilinə bir neçə dəfə ateş açılıb. O, iki güllə yarası alıb. Mustafayev hazırda Azərbaycan Respublikası Milli Məclisinin İnsan Hüquqları Komitəsinin, İctimai Birliklər və Dini Qurumlar Komitəsinin və İntizam Komissiyasının üzvüdür. Avropa Şurası Parlament Assambleyasında Azərbaycan nümayəndə heyətinin üzvüdür. Fazil Mustafa Türkiyə və Azərbaycanda nəşr olunmuş 19 kitabın, yüzlərlə elmi, publisistik məqalənin müəllifidir. Evlidir, iki övladı var. Azərbaycanda və dünyada baş verənləri bilmək istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.